Əziz izləyicilərimiz, sizlər salamlayıram və bu gün mən sizə Faberlic-in göz ətrafı üçün möhtəşəm bir vasitəsi haqqında danışmaq istəyirəm. Express seriyasındandır və ekranda gördüyünüz kimi belə bir qablaşdırmadadır. Qablaşdırmadan çıxardırıq. Çox böyük olmayan bir tubik vasitəsidir. Çox böyük olmayan bir tubikdir və bu tubiki açarcan belə adı kimi də dircəkləri var, rolik. Və bunu necə istifadə edirik? Təmiz göz ətrafı dərisinə götürürük bunu və belə dartmaq daha məsləhət olardı. Niyə? Çünki dəri dartılardı və rahat çəkilərdi. Və çəkirik. Göz ətrafına aiddir. Göz üstünə niyə çəkirik? Yorğunluğu aradan qaldırmaq üçün. Və alt dəriyə isə qara kölgələr, eyni ilə də yorğunluğu aradan qaldırmaq. Göz ətrafına tamamilə hər tərəfli çəkə bilərik və masaj edərək. Təxmini 1 dəqiqə masaj edirik. Və eyni ilə də bu gözə də göz üstünə yüngül edə bilərik, amma göz altına masaj edərək təxmini 1 dəqiqə masaj edirik. Mən indi az etdim, yəni 1 dəqiqə bəlkə də olmadı. Sadəcə olaraq sizlərə göstərmək üçün bunu edirəm. Siz isə gün ərzində bir neçə dəfə təmiz göz dərisinə göz ağrılarını götürür, yüngülləşdirir. Qaz ayağı deyilir bu hissədə. Qaz ayağını aradan qaldırmağa, yəni xırda qaz ayağını aradan xırda deyirəm, niyə? Çünki ola bilər artıq dərin kök salmışa daha böyük bir müalicəvi üsulda qulluq etmək lazımdır. Belə göz ətrafımıza etdik və gördüyümüz kimi bu dircəklər bizim gözümüzə çox yaxşı masaj edir və beləcə gündə bir neçə dəfə təmiz göz dərisinə istifadə edə bilərsiniz. Makyajın üzərindən və beləcə bağlayırıq, istər qutusuna qoyaq, istər öz kosmetik vasitələrimizin yanına və gündəlik istifadə edərək öz gözümüzün qayğısına qalaq. Əziz xanımlar, sizə Faberlic-in təqdim etdiyi Express seriyası alternativ dərini canlandırma proqramıdır. İnovativ məhsullar problemli plastik cərrahiyyə köməyi olmadan, salon prosedurları olmadan həll edəcək. Estetik təbabət və plastik cərrahiyyə üsulları əsasında evdə istifadə üçün dərman formulları və üsulları hazırlanır. Express seriyalı məhsulların işləmə prinsipi problemi tez, effektiv, təhlükəsiz və etibarlı şəkildə fəsadsız, əks təsirsiz, radikal üsullara əl atmadan həll etməkdir. Məhz göz ətrafında qocalmanın və dərinin yorğunluğunu ilk əlamətləri görünür. Qırışlar, şişkinlik, gözlərin altında qara dairələr, göz qapaqlarının dərisinin qızarması, göz altındakı şişlik və qaranlıq dairələr üçün 3 rulonlu gel bu problemləri həll etməyə kömək edəcəkdir. 3 silindir masaj başlıq göz qapaqlarının zərif dərisini yumşaq bir şəkildə masaj edir. Mikrosirkulyasiyanı və limfa drenajini stimullaşdırır. Göz ətrafındakı dərini dərhal sərinləşdirir, tonlayır və canlandırır. Daim istifadəsi ilə göz qapaqlarının şişməsini aradan qaldırır və göz altındakı qara dairələri azaldır. Kompüterdə işləyərkən göz yorğunluğunu aradan qaldırır, göz qapaqlarının dərisini yumşaldır, nəmləndirir və gücləndirir. Klinik tədqiqatlar 8 həftəlik istifadədən sonra məhsuldan istifadəni nəticələri. Gözlər altındakı qaranlıq dairələr intensiv 35% azalır, göz altında şişkinlik 31% azalır, göz ətrafındakı nazik dəri 42% gücləndirilir.